Oğlunun qanunsuz həbsi ilə bağlı daha öncə də kanalımıza müraciət edən Ziyafət Babayeva bu dəfə Bakı Apellyasiya Məhkəməsi qarşısında etirazını bildirib. Xatırladaq ki, ötən video reportajda Ziyafət Babayeva oğlunun taksi sürücüsü olaraq fəaliyyət göstərdiyi zaman avtomobilinə əyləşən şəxslərin rəsində oğurluq hadisəsi törətməkdə məqsədli olduğundan xəbərsiz imiş. Bu məsələdən yalnız həmin şəxslər cinayət məsuliyyətinə cəlb edilərkən xəbər tutan sürücü, yəni Həmid Babayev, həmin şəxslərin ifadəsində onun təqsirli olmadığını bildirməsinə rəğmən cinayət məsuliyyətinə cəlb olunub. Daha ətraflı video reportajda. Babayev Ziyafət Əhmədqızı 2019-da avqustun 15-i bunu tutublar. Heç nəyin üstündə bu şofer kimi, taksi şoferi kimi gedib. Bunu aparıblar taksi şoferi kimi oğlumu. Deyirlər ki, sən burada gözlə, biz indi gəlirik. Bu uşaq da oturub bu kameranın altında onları gözləyib. Gözləyib, bunlar da giriblər içəri, poçta giriblər. Daha nə iniblər, nə inənməyiblər, bunun da xəbəri yoxdur, oturub taksidə gözləyib onları. Bir də gördü ki, ikisi, biri qaça-qaça gəlib, mindi maşına ki, sür gedək. O da deyib ki, nə olub, nə xəbərdir ki, belə tələsi. Nəsə bu, gəliblər, çıxıblar, oradan gəliblər. Bir axşamüstü gəliblər, uşağı tutublar ki, sən taksi kimi gedmişsən ora, onlarla əl bircə. Bunun üzünü bir nəqədə tutublar. Neçə il iş veriblər? 8 il. 8 il, 3 il. Uzun 2 ilə yaxındır. Heç nə günah, körpə uşaqları, 2 dənə körpə uşağı var, bu taksi şoferi kimi gedən adamı. Mən məsəl üçün deyirəm taksiyə ki, dayanım, gözləyim burada. O nə bilsin ki, mən hara gedirəm, haradan gəlirəm. Bu da həmçini elənçik. Çörək yiyən yerdə çağırıblar, bu da gedib. İndi bu qalıb bab elənçik, mənim uşağımın günahı olmaya, buna 8 illik verirlər. Nəyə görə? Nə üçün? Onun üzünə duran yox, onun heç nə bir günahı yox. Uşaqları qalıb küçələrdə, kirayədə. Nə yeməkləri var, nə içməkləri var. Qalmışıq bab elənçik, gəndi mənə o baxırdı, gelirdi. İnanın Allaha, səhərdən axşama qədər, axşamdan səhərə qədər işləyirdi ki, evinin pulunu versin, maşının arendası versin. İndi hamısı uşaqlar da qalıb küçələrdə, mən də qalmışam küçələrdə. Gəldim ki, heç olmasa burada bir, orada yaxşı, ağır cinayətlərdə yaxşı baxmadılar onun içinə, düzgün baxılmadı. Dedim, gətirim, apellyasiya verim ki, heç olmasa apellyasiyada məhkəmə bir düzgün qanun qəbul eləsin. İddia edirsiniz ki, övladınızın günahsız olması barədə dəlillər məhkəməyə təqdim edirsiniz və məhkəmə həmin dəlilləri qəbul etmir. Bu haqda nə deyə bilərsiniz? Bəni bildirirdiniz ki, görüntülər var, diskdə təqdim var, var, var. Digər vəsadətlər. Bu haqda nə deyə bilərsiniz? Niyə görə məhkəmə dəlilləri qəbul etmir? Bilmirəm mən. Mən bilmirəm, o nəyə görə qəbul edir. Daha hər yerə göndərmişəm bu diskini, sonra nə bilməyə, ərizələri, hər yerə. Bütün də Bakı Baş Prokuraturasından tutmuş. Milli Məclisə, Prezident aparatına, ondan sonra bütün məhkəmələrə və bir nəqədi, şey adı nədir onun, Nəsimi, ondan sonra indi Xətaidədir, ondan sonra Yasamala, hamısı bir-birinə ötürürlər, heç nə bir tədbir görmürlər bu haqda. İkinci ildir bu, nədir bəyəm, böyük adam zat deyir ki, Bakının içində bu adamı yalandan deyirlər ki, biz onu tuta bilmirik, belə axtarışdadır. İynə zat deyir ki, içsin o. Onlar tutulublar, amma bunun üzünə duran yoxdur. Hamısı deyir ki, bunun xəbəri yoxdur. Hələ daha hakim... Onlar deyir ki, xəbəri yoxdur da, şoferin, amma bəli, gən də deyir. Hakim hələ orada qayıtdı ki, iclasda, deyil, məhkəmədə. Qayıtdı, dedi ki, bəlkə siz maşında söhbət eləmişsiniz, bu eşidib nəsə. Onlar da qayıtdı ki, nə söhbət eləməmişik, nə də eşitməyib. Bunun xəbəri yoxdur. Biz bunu taksi kimi çağırmışıq. Hələ qayıtdı, dedi ki, apardım, deyir, 5 manat pulunu da verdim onu. Taksi kimi. Tabaq olacaq. İlkin tanışıq mərhələsi, yoxsa bundan əvvəl başa qısa? Yox, olmuşdu. Prosta vəkil lazım idi. Mən də, mən pensioner adamam. Valla, mən gücüm çatmadı mən vəkil tutmağa. Uşaq da dedi ki, mənə vəkil lazımdır ki, mən hüquqlarımı tələb eləyim. Hal-hazırda vəkillə təmin olunmuşsunuz, vəkiliniz var yoxsa yox? İndi yoxdur hələ, vəkilim yoxdur mənim. Hər hansısa bir könüllü vəkil sizə müraciət eləsə, bax bu canlı yayın vasitəsində sizi görüb, prosesinizi aparmaq istəsə, qəbul edərsinizmi? Mən gənd edirəm, mənim saat, nə təyədim sizə, mənim əlimdə pulum yoxdur onu vəkilə verməyə. Təmənnasız olaraq. Təmənnasız eləyərəm, niyə eləmirəm ki?
Ona göre ki sabah olmalıydı. De olsa da olmalıydı sabah. Şimdi yəqin ki olabilir ki indi hakim özü görsün, oxusun orada, görsün ki yani bunun günahı yoxdur. Mən yani buradan apellyasiyadan mən heç də şey eləmirəm də. Yəni əsas sizə başqa cinayətlər. Ağır cinayətlər, hə. Bir də ki onun bu vəziyyətə düşməyinə nahid, müstəntiq nahid binə qədər. O qayıdıb deyib ki uşaqlara ki əgər siz deyir mən bu işə qol çəkməsəz məni işdən atacaqlar bayıra. Gücbəlayla onlara qol çəkdirib. Ki yəni oğlumuza da qol çəkdirib. Mənim oğlum 3-cü qrup əhlindir. Gözlərinə yaxşı görmür, oxuya bilmir. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır.